Lakin ilk dəfə o, oğurluğa görə yox, qətil hadisəsinə görə tutulub. O, bandanın digər üzvləri ilə dəlicəsinə onu sevən və Varovskoy Zakon deyilən anlayışı satan Roma Kubinski ləqəbli oğlanın bıçaqlanmasında iştirak edib. 50-ci illərin axırlarında Qara Volga fəaliyyətdə olarkən Klaranın cəmi 25 yaşı var idi. Lakin onun çiyinləri arxasında artıq 8 il həbsxana və düşərgə həyatı olub. Beləliklə Klaranı bulvarda görən əməliyyatçı başa düşüb ki, cibgir köynə əməllərindən əl çəkməyib və həqiqətən də bir müddətdən sonra o yenə tutulub. Lakin istintaqda heç kimin ağlına gəlməyib ki, Klaranı artıq neçə il axtardıqları banda barədə sorğu-sual eləsin, halbuki qız Qara Volqa barədə çox şey danışa bilərdi. Мы могли его за одну минуту сделать белый. У нас такие окраски были, что типа зубного порошка. Быстро смывалось, быстро другой цвет принимал. Это делал Ариф. Да. За 5 минут мы его могли украсить белый цвет. Сама она была черная волка. Потом смывали, номера меняли. Cinayətlər davam etdirilirdi. Zərgərlik mağazasının müdürü Abram Livşiz paytaxtın ilk sakinlərindən biri idi ki, Qaz 21 markalı avtomaşın almışdı. Avtomobil demək olar ki, əksər vaxt qarajda saxlanılırdı. Günlərin birində o növbəti dəfə qaraja düşüb maşını işə salmağa hazırlaşarkən əlini mühərrikə vurub və onun hələ də isti olduğunu görüb. Möcüzə idi, amma o mistikalara inanmırdı. Həmin gün o tələ tapıb və onu sürücü tərəfdən ayaq altına yerləşdirib. Bu dəfə Arifin bəxti gətirməyib, növbəti cinayətə gedərkən o maşını açıb salona əyləşərkən ayağı tələyə düşüb. Faciədən çətinliklə qurtulan oğru zədələnən ayağını tələdən azad edərək bir ayağı üstə oradan qaçıb. Maşına tələ qoymuşlar. Qapqan. Deyir, durmam içində burada. Ha, bu da babalık için bu yeri diyor. Kapkanın yeri. Ha, kapkan koymuşlar ben. Kesirdi kırtımı. Hoşum kapkanı kesiymiş aradımış aradı. Hədəfə seçdikləri Abram Livşitsa məxsus qarajı təxminən 20 dəfə gecələr kran vasitəsilə qaldıraraq maşını götürüblər və qarət hadisəsindən sonra səhərə yaxın onu gətirib eyni qaydada qaraja qoyublar. Qeyd edək ki, bu əməli Arif və onun dostları ekranlara məşhur Avtomobildən Qorun adlı sovet filmi çıxana dək həyata keçiriblər. Benzin töküb yandırmışdıq. Ona gelip o maşın yanmasıydı. Məsələn, onun yiyəsi də ilişə bilərdi, maşının yiyəsi. Yiyəsi bir dənə profesiyiz, o da 15 gündən bir, 10 gündən bir bir dənə maşını binirdi. O maşınla getmirdi heç yerə. Elə pastanın maşının qarajında qalırdı. Ondan sonra gəlirdi bir günlərim, Qoradeldən gəldilər onun yanına ki, bəs soruşdular ki, sənin maşınlardadır. Dil qarajdadır. Abram Livşitsa məxsus qızıllar isə belə qaydada aparılıb. Yaşı ləqəbli şəxs Abramın evinə gedərək arvadına kağız parçası çatdırıb. Qadın ərinin xəttini tanıyıb, kağızda yazılıb ki, o qızıl əşyaları yığıb həmin adamla getsin. Yazılanlara əməl edən qadın həmin şəxslə küçəyə çıxıb. Burada onu qarşılayan milis geyimli cinayətkarlar güclə maşını otuzdurublar. Qaranlıq küçələri dolaşan Volqa Neft və Kimya İnstitutunun yaxınlığında Nizami küçəsindəki 119 saylı evin qarşısında dayanıb. Qadını aldadan saxta milis işçiləri həyətə girərkən ona gözləməyi tapşırıblar. Özləri isə məhlənin o biri tərəfindən çıxıb, onları 28 aprel küçəsi 48-də dayanan Volqaya əyləşib, uzaqlaşıblar. Var da bıraxırlar, var, heç bir şey arvada eləmirlər. Bıraxırlar, şeyləri alırlar əlindən, götür girirlər. Burada da onun üstünə tapanca çəksin, onun üstünə bıçaq çəksin, belə şey olmuyor burada. Beləncik, haqq hesabları var. Evin uğurlanması, Qara Volqanın maş cinayətkarların gəlməsi, milis işçiləri özünə təqdim ediblər, qapını açdırıblar arvadına, qızılları alıblar. Sonra ki, xəbər çıxdı ki, bunlar hamısı yalanmış, bunlar dələduzlarmış evi.
qarət eləmək məqsədilə gəlmişmişdir. Maşın Qaravolqada gəlmişdi cinayətkarlar. Həmin o Lifşitsin evinə. Ümumiyyətlə, bütün epizodlar bu Qaravolqa keçir. Qaravolqa deyil, adı da kitabın Qaravolqa kimi getdi. Çünki orada pinəçi də görmüşdülər. Həmin maşın orada dayanmasın. Abram Lifşit hadisədən xəbər tutandan sonra arvadı ilə milisə müraciət ediblər. Şöbədə sorğu-sual olunan qadın yadına salıb ki, həmin cinayətkarlardan biri mayor geyimində, avtomobilin dövlət nömrə nişanı isə 8977 olub. Cinayəti açmaq səndə o qədər də asan deyil. Amma cinayətkardan biz əl çəkməzdik. Axıra qədər o cinayətkar kimi bizim gözümüzün qabağında qalardı. Hamı bir nəfər kimi, hamı cinayətkarları ifşa eləməyə çalışardı. Hərə öz məhsulu ilə fərəhlənərdi. Yalan ifadə almaq, qondarma iş düzətmək, olmayan cinayəti cinayətkarın boynuna qoymaq, belə şeylər o vaxtları yox idi. Ağırdı vəziyyət, amma dözürdük. Çünki o vaxtın tələbatı başqadır. Pəncəli Aslan və Tapanca Yadullanın qurduqları ciddi nizam-intizama baxmayaraq dəstədə əl uzunluq edənlər də olub. Məsələn, Abram Lifşitsin evindəki qızılların qarəti zamanı arxa oturacaqda əyləşən banda üzlərindən biri qadının çantasından 3 ədəd brilliant üzüyü oğurlayıb, amma bilməyib ki, üzükləri ondan alan adamın Yadullu ilə əlaqəsi var və bu yalanın üstü gec-tez açılacaq. Buyurun, düz 2000-dir. Dayı bu olmaz da, bu oldu adama sataşmaq. Biz səni tələsdirmiyik, müştərəsiksin. Mamaşan sağala, gətirib qaytararsın. Götür bala, götür, götür qoy cübə. Dayana bala, hara gedirsən? Bir ayaq saxla, oturaq yavaş-yavaş ayır deliyəyi də. Razborkaya gəlməmsən. Mən çox götür qoy eləmişim. İndi isə adam kimi yaşamaq istəyirəm. İncimə, papa. Bacı oğlu, bilirsənmi ki, sən mənim öz pullarımı özümə qaytarsan? Elə niyə? Ona görə ki, Dolyandan əlavə, əlizunluq eləməyindən də xəbəriniz var. Üzükləri xırd elədiyin adam da bizim uşaqdır, ya. Ağlı yığ başıva, götür pulları da qoy cübüvə xərcləyərsən özün üçün. Günlərin birində Mərkəzi Univermağın direktoru Musa Hüseynovun evinə zəng edən Aslan köbut kişi səsi ilə danışaraq, onun arvadına 10 dəqiqədən sonra evə milis və prokurorluq işçilərinin gələcəyini, mənzildə axtarış aparacaqlarını deyib və tez bir zamanda pul və qiymətli əşyaları yığıb, qohumların evində gizlətməyə məsləhət görüb. Özünü itirən qadın, eşidənləri anlayandan sonra qısa müddət ərzində evdə olan qızıl sırğaları, boyunbağları, sepləri, kulonları, bir neçə kiloqram olan pulları sakvayaja yığıb, tez evdən çıxıb, amma şübhələnməyib ki, artıq onu küçədə gözləyirlər və bu vaxt onun qarşısını milis geyimli şəxs saxlayıb, ona vəsiqə göstərməklə çantanı zorla əlindən alıb Volqaya əyləşib və sağollaşarkən tapşırıb ki, əri könüllü Qoradilə gəlsin. Onu verməqin müdür olsa o. Daxil İşlər Naziri yoxdur. Onunla qabaq-qabaq sum oran müdür olub. Onun adından məsələ məhdub yazılıb. Məhdub yazılıb. O məhdubu aparıb onun evinə verilib. Həm arvadını, Ünvermağ müdürün arvadına verilib. Verilib, bir də ərin səsi ilə telefonla zəng olunub. Onu da seyr eləyib. Seyda. Qız. Bu evi də götürəndə, bunlar sistem paltarı ilə götürülüb. Mayor formasında mən prostoy adam idim. Sistem forması vardı hem de prostoy, mende zvaniye yok idi. Siz sükan arkasında oturdunuz? Ben sükan arkasında oturdum, ben sürücü adamım. Bu evden yığıp şeyler, buhça var, buhça deyirlər de, ona buhçaya yığıp aparsın, atası evine koysun. Gizlesin orada. O momentte alır, deyir, bəs gələrsən qorab gələr. Bir müddətdən sonra Musa Hüseynov evə qayıdıb. Qarşısına çıxan arvadı həyəcanla baş verənləri danışandan sonra Univermağın müdürü anlayıb ki, bu cinayətkarların işidir.
O milisə zəng edib və arvadının sözlərindən həmin adamın təxmini əlamətlərini deyib. Dərhal şəhərin giriş və çıxışlarında Volga markalı maşınlara saxlanılaraq baxış keçirilib. Avtovağzalda və aeroportda sərnişinlərin şəxsiyyətləri yoxlanılır. Və bu vaxt aeroportun işçilərindən birinin yadına Bakı-Moskva reysi ilə uçan təyyarəyə 50 sakvayajlı kişinin minməsi düşüb. Həmin gün Moskvanın Domodedovo dispetcher məntəqəsindən ekipajlardan birindən təyyarə enəndən sonra sərnişinlərdən heç birini trapa buraxmamaq əmri verilib. Nəhayət təyyarə enib, bir az gözləyəndən sonra sərnişinlər salondan çıxmağa başlayıb. Digərləri kimi əlində çanta ilə çıxan Pəncəli Aslan cinayət axtarış əməkdaşları tərəfindən saxlanılıb. Fürsət tapan cinayətkar qaçmağa cəhd edib, lakin əməliyyatçıların ona tuşladıqları tapancalardan açılan atəş onu dayanmağa məcbur edib. Güllə sadəcə onun sifətini cızıb keçib. Qarşısında kişi libasında gördükləri şəxsin qadın olması təcrübəli əməliyyat işçilərini bir anlıq təcrübləndirib. Gəlir aeroporta, Aslan'ı orada tuturlar. Aslan? Pəncəli Aslan'ın brilliant apardığı yer. Sumkada. Aeroporta tuturlar. Mən də maşını düzü götürmüşdüm, çağırmışdım aradan. Mən tutulmamışdım. Aradan bir nağda keçəndən sonra mənə tuturlar. Bu əhvalat Bakıda bir oğru resedevistin ailəsində başlayıb. Dünyaya gələn 6 qızından sonra həmin şəxs yoldaşının növbəti hamiləliyindən oğlan gözləyirdi, amma doğuş zamanı yenə də qız olub. Bu səbəbdən ata sonuncu övladını oğlan kimi böyüdü. Kiçik yaşlarından onu özü ilə cinayətlərə gedərkən aparıb, oğru qanunlarını öyrədib, pişiklərin başını kəstirib və günlərin birində qız yoxa çıxıb, onun əvəzinə isə Pəncəli Aslan peydə olub. Qara Volqa adı ilə tanınan dəstəyə rəhbərlik edən hiyləgər və rəhimsiz cinayətkar. Yalnız bir dəfə Arif Əliyevin evində gecələyərkən bu sirri qəflətən səhər tezdən qapını açıb yataqda kişi əvəzinə cavan qadını görən ev sahibi bilib. O da təbii ki, bu barədə heç kimə danışmayıb. Yadırlı ilə aslanından belə qorxurlardı. Ona görə ki, o quruqda olanlar qorxurlardı. Amma hamısı qorxurdu, çoxsu aslanından qorxurlardı. Aslan çox apasını qalmıyordu. Aslan hiç adını çoxları bilmiyordu. Çoxları da bilmirdi. Onu Rafiq kimi tanıyırlardı onu. Amma Aslan adının Aslan olduğunu bilmirlərdi. Onun atası, oğlu olmadığına görə bu vəsiyyət eləmişdi ki, mənim qızım da olsa adını Aslan qoyacağım, oğlum da olsa adını Aslan qoyacağım. Ona görə onun qızı olur, adını qoyur Aslan. Özə buna çox pişiklər öldürtdürür. Pişiklər, qara pişiklər ki var, öldürtdürür buna uşaq vaxtından. Bunu cin kim eləyir? Bunu da qorxur, həyat olmur. Sən şuna, yavaşda. Qat iyi nəstəyəşi? Nət, mə iyo tak etlər, Aslan. Ana bula starşı var ki? Nət, ona starşıq ne bu bayız. Ana sınaçalı bula, takaya. Грубая, я не знаю, откуда она, чего, такие. Но я сама ребенок была, мне 15 лет было. Такие вещи как-то мне не интересовали, откуда она, чего, но это смотрелось, да, я воспитывалась в какой-то интеллигентной семье, в конце концов, я воспитывалась. Совсем другое воспитание было. Она грубая была, грубо воспитанная такая. Поэтому ее и назвали Пенцали. Грубые ноги такие у нее грубые. И сама грубо воспитанная такая. Между... Просто я не хочу о себе что-то сказать. Это неприлично. Но между мною и ею разница неба и земли. İstintak qurtarıb məhkəmə başlayana dək dəstənin digər üzvləri bilmirdilər ki, bandanın başçısı qadın olub. Əslində Aslanın və onun əsas silahdaşlarını ölüm hökmü gözləyirdi. Lakin məhkəmə istintakında məlum oldu ki, evlərdən və mağazalardan qarət olunan pulların bir qismi bu illər ərzində uşaq evlərinə göndərilib. Məhkəmənin hökmü ilə Pəncəli Aslan 15 il müddətinə azadlıqdan məhrum edilib. Digər təqsirləndirilən şəxslər uzun müddətli cəzalara məhkum olunublar. O cümlədən dəmir barmaqlılar arxasına
Klara da düşüb. Klara özü. Bunlar mesela gözler, onun da gözü harap olur, gözü görmüyor. Bunlar seyir özü genelde yaşlaşıp yaşlarandı. O da cinayet eləmir heç nə. Yadırlı rəhmətə gedib, yadırlıların 25 yıl sürgün elədilər Göyçay şəhərinə. İndi sürgün elədilər. Bizdən sonra tutulub o, sürgün elədilər, onu gəldi Göyçayda nə qədər yaşadı, ondan sonra orada rəhmətə getdi Göyçayda. Rastalizə həbsə, bəlşi sıraqa pəlçiydi. Həbsə sidəli, razmıq. Городах. Я в то время была в Карлаге. Сабир был на Колыме. Потом он тоже прибыл в Карлаг. Да. А Ариф, я не знала, куда они попали. Я думала, я уже не знаю. Я знала, что он получил высшее мер наказание. Потом, когда его везли на исполнение приговора. Он с товарного вагона убежал. Это я знаю. Мы больше с Ядулой не виделись. У меня уже были здравые понятия, уже понимала, что к чему. Я бы уже на это не пошла бы никогда. И судья поднялся и говорит: товарищи, говорит, я не скрываю, я не желаю, чтобы такая девушка тлела в тюрьме. Если она согласится, я ее освобожу и возьму ее в жены. Он громко это сказал. Но я ему грубо ответила, очень грубо. Не хочу, чтобы диктофон это записалось. Я говорю, мелко плаваешь, ты весь оброс в ракушках. Давай больше, гони дальше. Корми лучше. И меня в самом деле, он дал мне 5 лет. От злости дал он мне 5 лет. Почему-то меня не стали держать в Баку. Все время меня прям из тюрьмы, из Баилова отправляли на дальние, за пределы Азербайджана. Или же в колонию привезут, через неделю из колонии меня увозят за пределы Азербайджана. Так что все эти 32 года я отсидела за пределы Азербайджана. Qara Volqa dövründə törətdikləri əməllərə görə məhkum olunan şəxslərin bir qismi həyatlarının qalan hissəsini oğru kimi yaşayıblar. Tutulublar, azadlığa çıxıblar və yenə həbs ediliblər. Arif Əliyev bu cür həyat tərzi sürüb. O, Aslanla sonuncu dəfə 1994-cü ildə görüşdüyünü bildirib. Mən 94-cü ildə buraxılmışım, getmişdim ora. Məhrir Arif bütün cinayətləri turla geçsin, nə oğru yad eləmək yenə. O söylə, cəmaat səhə hürmət edirlər, yaşayarsan belə bağlı. Mən deyə oturam, öyrə deyir, mən gəsib öyümdə hürmət edirlər, verirlər. Pılın yerini türmədən çıxıb, ölənlərə aparıq qabristanlıq var, orada bastırırlar. Mən istəmirəm, mən burada bastırırlar. Mən istəyirəm ki, məsələn, mən də cəmaat nətəri rəhməti gedir, çöldə bastırırlar. Mən deyirəm ki, istəyirəm ki, məsələn, öz torpağımda bastırırlar. Qabaqlar var idi. İndi məsələn, türmə həyatı yoxdur. Türmə bura kim arzuluyor ki, gəlib bura düşəcək, burada sıraq çıxıracaq, ay pul olacaq, o hava gəlir. 1963-cü il oktyabrın 7-sində Qara Volqa bandasının ifşa olunmasında böyük əməyi olan 3-cü şöbənin rəisi Səfərəli Rüstəmov böhtan əsasında DTK tərəfindən həbs edilir. O, rüşvətxorluqda ittiham olunur. Bu fitvanı Rüstəmov milis rəisi işləyərkən onun tərəfindən həbs edilən və məhkəmə tərəfindən cəzalandırılan şəxslər veriblər. Məni qeyri-qanuni Moskvadan gələn istintaqçılar, müstəntiqlər məni həbs elədilər. Saxladılar KGB-nin podvalında, zirzəmisində təxminən 10 aya qədər. Buraxılma kağız orada var. Cürbəcür ləkələr
cürbəcür iftiralar, lazımsız sənədlər, evimi axtarıblar, qanunu kreditə alıb götürdüyüm kostümü götürüb mənə maddə hazırlamaq, Stepanyan. O bir müstəntillərlə bir yerdə, KGB'nin zirzəmisində, təcridxanasında mən danışmırdım, ifadə də vermirdim 7-8 ay. Başımın tükündən turdu, tərpədirdi ki, mən danışam. Dedim, danışmayacağım. Bir kəlmə söyledim, danışmayacağım. Çünki hər hərəkətimə akt yazırdılar ki, məsuliyyət almağa. Hər nəyinə, hər vəclə, vəclə çalışırdılar ki, buraxmasınlar, bir şey tapsınlar, məsuliyyəti alsınlar. Çünki Milli Şöbə rəisini tutmaq, buraxmaq onlar üçün böyük bir qəbahət idi. Çox çalışdılar, amma bir şey eləyə bilmədilər. 64-cü il iyulun 31-də SSRİ Baş Prokuroru Rudenkonun əmri ilə Rüstəmov həbsdən azad edilib. O azadlığa buraxılandan sonra istintaq qrupu barədə prokurorluğa şikayət ərizəsi yazıb. Səhv idi. Getdim, partbiletimi aldım, arxayın oldum, başladım şikayət eləməyə. Çağırdılar, mənə deyilsən, bizdən şikayət eləyirsən, dedim, eləmişəm, eləyəcəm də. Məni nə ixtiyarla ailəmi dərgin salıbsız, məni salıbsız KGB-nin padvalına. Beləliklə dedi, işi göndərik Ali Məhkəməyə, deyim, göndərin. Göndərir Ali Məhkəməyə, Ali Məhkəmə mənə bəraət verdi, onların haqqında qərarda çıxardı ki, Mərkəz Komitəyə göndərdi Moskvaya, baş prokurorluğa göndərdi ki, mənim başıma nə oyun gətirdilər. Brilliant məsələsi və Qara Volga kitablarında Klara obrazında göstərilən Klara Yusifzadə həbsxanada olduğu vaxt Cəmşid Əmirovun ona qayğı göstərdiyini, ata kimi rəftar etdiyini deyir. Əsərlərin birində acı bir etiraf səslənir. Deyilir ki, əslində isə həyat kənardan keçdi. Klara bir zamanlar Yadullah adlı cinayətkarın rəhbərlik etdiyi dəstəyə düşdüyü haqda təəssüfləndiyini, zamanı geri qaytarmaq mümkün olsaydı, heç vaxt belə addım atmayacağını qeyd edir. Я в нём признала просто ки родного отца. Я почувствовала, что это, наверное, мой отец. Вот так. 15 лет мне было. Он приходил, первым долгом спрашивал у меня, тебя не мучили? Я говорю, нет. Я боялась говорить. Я говорю, нет. Он говорит, меня не обманывай. Ты несовершеннолетний, они на это не имеют права. И тут же из портфеля высасывал бутерброды. Нахально заставлял меня кушать, я не хотела. Он говорит, будешь кушать. И потом даже давал мне одно яблоко. А потом говорит, а теперь поговорим. Он благородный был, интеллигентный человек был. O vaxtdan təxminən 50 il keçib. Sabiq milis rəisi Səfərəli Rüstəmov 2003-cü ildə dünyasını dəyişib. Sürücü Arif ardıcıl məhkumluq müddətlərində sağlamlığını itirərək 2006-cı ildə vəfat edib. Yadullah ölüb, yaxud onu öldürüblər. Dəstə üzlərinin bəzilərinin izləri ittifaqın müxtəlif şəhərlərində sadəcə itib. Yaxın keçmişə qədər bu maraqlı hekayənin yeganə sağ qalan şahidi Klara Yusifzadə idi. Lakin bir neçə il əvvəl o ağır xəstəlikdən sonra vəfat edib. Pəncəli Aslan cəza müddətini çəkib qurtarandan sonra Bakıya qayıdıb və cinayət aləmi ilə əlaqəsini bir dəfəlik kəsib. Sonuncu dəfə onu 90-cı illərin ortalarında görüblər.